Bu dəfə ən ali tribunadan BMT kürsüsündən Azərbaycanın regionda və dünyada yaratdığı yeni reallıqlar səsləndirildi. Prezident İlham Əliyev ötən gün ali kürsüdə həm də ilk dəfə idi ki, ərazi bütövlüyü və suverenliyi tam bərpa edilən dövlətin lideri kimi dünyaya çağırış etdi. Sülh çağırışı. Bir vaxtlar Birləşmiş Millətlər Təşkilatı kürsüsündən Azərbaycana qarşı aparılan işğalçılıq siyasəti, törədilən təcavüz və ədalətsizliklə bağlı həqiqətlər səsləndirilirdi. Bu tribunadan haqq səsimizi dünyaya çatdırır, münaqişəyə son qoyulmasını tələb edirdik. BMT Baş Assambleyasının 80-ci sessiyasında dünya tarixi ədaləti öz gücü ilə bərpa edən Azərbaycanın səsini eşitdi. Prezident İlham Əliyev BMT tribunasından ilk dəfə ərazi bütövlüyü tam təmin edilən ölkənin lideri kimi çıxış etdi. İlk prezident idi ki, BMT yarandıqdan sonra öz ərazi bütövlüyünü təmin etmiş, öz ərazilərini işğaldan azad etmiş, ədaləti bərpa etmiş, elə həmin BMT divarları arasında qəbul olunmuş 4 qətnaməni özü öz gücünə həyata keçirmiş, yerinə yetirilmiş bir dövlətin məğrur prezidenti kimi, qalib prezidenti kimi həmin tribunadan çağırış etdi. Azərbaycan bundan sonra gələcək nəsillər üçün digər coğrafiyalarda da çox uğurlu təhlükəsizlik sistemi qurulmasına nail olub. Rəsmi Bakı tarixi qələbə ilə bölgəyə sülh, yeni əməkdaşlıq imkanları gətirdi. Vaşinqton sammiti ilə bölgədə yeni reallığın əsası qoyuldu. Bu təkcə Azərbaycan və Ermənistana sülh gətirir deməzdik. Bu eyni zamanda yeni nəqliyyat dəhlizlərinin yaradılması, enerji təhlükəsizliyində Azərbaycanın iştirakçılığının daha da artırılması üçün şərait yaradacaqdır və xüsusi olaraq biz Zəngəzur dəhlizinin 42 kilometrlik bu yolun istifadəyə verilməsidir. Artıq dünyanın nəqliyyat daşınma xəritəsində də yeni bir arteriya formalaşacaqdır ki, bu özü özlüyündə Avrasiyanın mərkəzindən keçməklə bir çox iqtisadiyyatlar üçün faydalar gətirəcəkdir və dünyanın yeni ticari xəritəsinin formalaşdırılması üçün də düşünürəm ki, bir zəmin yaradacaqdır. Zəngəzur dəhlizi təkcə belə deyə heç də Azərbaycan, Ermənistan yox, bütün bölgə üçün bir faydalı layihədir. Bundan faydalanan digər oyuncular da olacaq. Bizim şimal-cənub layihəsi Araz dəhlizi ilə də bağlı müəyyən iş gedir. Azərbaycan həm müharibəni, həm də sülhü qazanan ölkə kimi müsbət təcrübəsini paylaşmağa hazırdır. Dövlət başçısı BMT tribunasından dünyaya sülh əlini uzatdı. Gəlin birlikdə ikili standartların aradan qalxdığı, ədalətin selektiv olmadığı, qanunun aliliyinə hörmət edildiyi, sülhün təkcə sözlərlə deyil, əməli addımlarla təmin olunduğu bir dünya quraq. Ülkər Əliyeva, İlkin Məmmədov, Sərdar Əliskəndərli, ATV Xəbər.